Bu gecənin əməllərindən biri də əhya saxlamaqdır. Əhya həy sözündəndir. Diri qalmaq, oyaq qalmaq. İndi necə oyaq qalmaq? Təsəvvür elə, Quran Allahın kəlamıdır, nurdur. O nur ki, Hira mağarasında, Cəbəlün Nurda, Məkkədən təqribən 4 kilometr yarım, 5 kilometr kənarda, yəni Kəbədən kənarda yerləşən bir dağda Peyğəmbər salavatullaha ki, bu nur gəlib, sənin və mənim bu günləri hidayət vəsiləm və burada, bu məsciddə olmağımız da məhz elə həmin bu Qur'anın bu gecə nazil olduğu nurun vasitəsilədir deyə bizi xilas edən, bizi zülmətdən nura çıxaran, ilahi bir yaranan, yaratdığı bir nurun əzəmətin gəlişindəyik. Onun üçün oyaq qalırıq. Amma necə oyaq qalmaq? Gərək dua ilə, münacat ilə, istiğfarla, bu gecənin əməlləri ilə. Amma çox əfsuslar olsun, bəziləri elə bilir ki, elə oyaq qalmaqdır. Amma oyaq qalarkən müəyyən kinoa, filmə, nə bilim elə sosial şəbəkədən ona baxa, bir də görür elə süb oldu, müəzzin azan verir. Allahu Ekber, Allahu Ekber. Gecə də elə getdi. Belə oyaq qalmaq olmaz. Bəzən görürsən, neçəsi eləsi, bu hələ 11-dir, çox da gec deyil. Yazır ki, biraz yorğunam, yatıram, dualarında unutma. Neçəsi hələ bu söhbətə başlamazdan öncə. Amma əgər onun bir baxdığı, azarkeş etdiyi bir komanda birdən gecə 5-də də oynamış olsaydı, tabii biz komandaların adını çəkmirik, o yuxusu gələndə soyuq suyu üzünə vurardı. Nə bilim limondan, nəsə turş bir şeylər ki, yatmasın o azarkeşli etdiyi bir komanda, klub oynayacaq deyə. Yəni bəzən bir insanın o futbola olan rəğbəti qədəri, ona bağlılığı qədəri, onu qarşılamaq, ona baxması üçün yatmır ki, birdən yatıb qalar, oyanmaz. Amma görürsən, Qədir gecəsində Qur'anın nazil olduğu gecəyə gələndə deyir, biraz yorğunam, Allah keçər də, bağışlayar. Bəli, Allah keçər, bağışlayar. Amma bir də bu gecədən əlimizə düşər, düşməz onu bilmirik.